Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Bu gözəlcə Mehriban Əliyevanı görən varmı? Mehriban Əliyeva hardadır? Və bu Mehribanı oxşarın birini çıxartdılar ortaya. Ondan sonra da yenə də Mehriban Əliyeva yoxdur. Və bu Mehriban Əliyeva heç bir televiziyaya müsahibə belə vermədi. Bilirsiniz ki, o vaxtı Polad Həşimov şəhid oldu. Onun anım mərasiminə getmədi. Başsağlığı belə vermədi. Həqiqətən də mənə bir siyasi blogger kimi maraqlıdır. Hara yoxa çıxıb Mehriban Əliyeva? Lalə Məhəmmədova dedi ki, öldürüblər. Tural Sadıqlı dedi, zəhərləyiblər. Hələ də üstündən artıq bir aydan çoxdur keçib. Mehriban Əliyevadan bir səs soraq yoxdur. Doğrudan da İlham Əliyev görəsən bunun atası kimi xaladenika salıb gizlədibmi? Bu həqiqətən də məni çox düşündürür və eləcə də Leyla Əliyeva ortada yoxdur. Valla billah nəsə oyunlar gedir, amma bilirəm ki bu oyunların sonunda yenə də Azərbaycan xalqı əziyyət çəkəcək. Ona görə də İlham Əliyevə heç bir etibar yoxdur. İlham Əliyev diktatordur, hətta beləncində özü hakimiyyətdə qalması üçün öz ailəsini qurban verən şəxslərdən biridir. İlham Əliyev, istefa, Tofiq Yaqubluya azadlıq.